Ermənistan Böyük Britaniya ilə hərbi əməkdaşlığa başlayır. İrəvan Böyük Britaniyaya attaşa göndərəcək. İrəliyən dəqiqələrdə bu və digər xəbərlər barədə daha ətraflı məlumatda olacaqsınız. Hər vaxtınız xeyir olsun. Hörmətli tamaşaçılarımız, xəbərlərin saat 15-ə olan buraxılışını Jalə Ədilovanın təqdimatında izləyirsiniz. Anonslara diqqət edək, daha sonra təfsilatı ilə. Ermənistan törətdiyi təxribatı etiraf etdi. Azərbaycan sərhədçilərinə atəş açanlara qarşı cinayət işi açıldı. İran-İsrail müharibəsi olacağı halda Amerika Birləşmiş Ştatları müdaxilə edəcək, ölkə mətbuatı gözləntiləri açıqladı. Kəlbəcərdə baş verən yol qəzasında həyatını itirən sürücünün meyidi tapılmadı. Daxili İşlər Nazirliyi məlumat yaydı. İndi isə təfərrüatı ilə. Şərti sərhəddə hərbçimizin yaralanması ilə nəticələnən təxribatı Ermənistan tərəfi etiraf edib. Bu ölkənin istintaq komitəsindən İrəvanın sözü gedən hadisədən təəssüfləndiyi, faktla bağlı cinayət işinin açıldığı vurgulanıb. Ermənistan iki ölkə arasında şərti sərhəddə Azərbaycan sərhədçilərinə atəş açmasını rəsmi olaraq etiraf edib. Bu barədə Ölkə İstintaq Komitəsi məlumat yayıb. Bildirilib ki, Ermənistan baş verən hadisədən təəssüflənir. Eyni zamanda faktla bağlı cinayət işinin açıldığı da vurgulanıb. Qeyd edək ki, aprelin 10-da saat 15:20 radələrində Dövlət Sərhəd Xidmətinin Qubadlının Çiçimli yaşayış məntəqəsindəki sərhəd döyüş məntəqəsinin xidməti ərazisində qarşı tərəfdən Ermənistanın Nerkin Xinzori Risk kəndi istiqamətindən iki nəfərin dövlət sərhəddini pozaraq 200 baş malqaranı təxminən 300 metr Azərbaycan ərazisinə keçirməsi aşkar olunub. Dövlət sərhəd xidmətinin mətbuat mərkəzindən bildirilmişdi ki, dövlət sərhədlərinin pozulmasının qarşısını alan sərhəd naryadına Ermənistan silahlı qüvvələrinin döyüş postundan atəş açılıb və nəticədə baş leytenant Rövşən Məmmədov yaralanıb. Ermənistan Böyük Britaniya ilə hərbi əməkdaşlığa başlayır. Bu məqsədlə İrəvan Böyük Britaniyaya hərbi attaşı da göndərəcək. Yeni təyinat alacaq vəzifəlinin qarşısında bir sıra tapşırıqlar qoyulub. Ermənistan Birləşmiş Krallığa hərbi attaşı təyin edəcək. Müvafiq məsələ parlamentin aprelin 12-sində keçirilən iclasının gündəliyinə salınıb. Bildirilir ki, yeni qərar krallıqla artan hərbi əməkdaşlıq fonunda verilib. Hərbi attaşının qarşısında müvafiq sahədə əməkdaşlığın daha da inkişafı, birgə hərbi tərəfdaşlıq proqramlarının koordinasiyası, eləcə də qarşılıqlı səfərlərin təşkili kimi tapşırıqlar qoyulub. Bu arada artıq bir qrup erməni hərbçinin Birləşmiş Krallığın ordusunda ingilis dili idarə etmə, eləcə də mina təmizləmə sahəsində təlimlərə cəlb olunduğu açıqlanıb. İran istehsalı olan pilotsuz uçuş aparatları Rusiya-Ukrayna müharibəsində demək olar ki, artıq bir işə yaramır. Təkcə mart ayında Ukrayna ərazisinə buraxılan 600 şahid dronunun 90%-ə yaxını məhv edilib. Cəbhədə isə şiddətli döyüşlər hələ də davam edir. Ukrayna 2024-cü ilin martında ərazisinə buraxılan İran istehsalı olan şahid dronlarının 87%-ni məhv edib. Bu barədə Ukrayna Silahlı Qüvvələri məlumat yayıb. Qeyd edək ki, Rusiya ordusu aprelin 11-dən 12-sinə keçən gecə Donetsk vilayətinə 17 şahidlə və uzaq mənzilli raketlərlə zərbələr endirib. Ukrayna Silahlı Qüvvələri şahid dronlarından 16-sını məhv edib. Qeyd edək ki, aprelin 3-də Ukrayna prezidenti Volodimir Zelenski martda Rusiya silahlı qüvvələrinin 400 raket, 600 İran dronunun 3000-ə yaxın raketinin məhv edildiyini açıqlayıb. İki ildən artıqdır ki, davam edən Rusiya-Ukrayna müharibəsi kütləvi tələfatlarla yanaşı, dağıntılarla da müşahidə olunur. Dünya Bankının məlumatına görə Ukraynanı yenidən bərpa etmək üçün nə az, nə çox, yarım trilyon dollar lazımdır. Əsas xərci isə enerji sisteminin bərpası tələb edir. Ukraynanın yenidən qurulması üçün təxminən 500 milyard dollara ehtiyac var. Bu barədə məlumatı Dünya Bankı yayıb. Hesabata əsasən, Ukraynada yenidən qurma və bərpa işlərinin dəyəri 486 milyard dollara qədər yüksəlib. Hesabatda göstərilən məbləğ Ukrayna iqtisadiyyatının həcmindən 2 dəfə çoxdur. Beynəlxalq Maliyyə Qurumu bildirib ki, xərclərin əhəmiyyətli hissəsi ölkənin infrastrukturunu, xüsusən də enerji sisteminin bərpası üçün tələb olunacaq.
Bərpa sürətinin 4,8%-dən bu il 3,2%-ə qədər azalacağı proqnozlaşdırılır ki, bu da daha az məhsul və işçi qüvvəsi çatışmazlığı deməkdir. İsrail ilə İran arasında gərginlik pik həddədir. Bütün dünya bölgədən gələcək xəbərlərə köklənib. ABŞ mətbuatının yaydığı xəbərə görə maksimum 2 gün ərzində İran tərəfi birbaşa hücuma hazırlaşır. Rəsmi Tehran İsrailin Dəməşqdəki İran konsulluğuna hərbi zərbə endirməsi ilə əlaqədar Qüdsə 24-48 saat ərzində cavab verə bilər. Bu barədə The Wall Street Journal məlumat verib. Bildirilib ki, İsrail İranın şimaldan və ya cənubdan birbaşa hücumuna hazırlaşır. Eyni zamanda nəşr qeyd edib ki, Tehran hələ ki yekun qərarını verməyib. Bundan əvvəl mətbuatda yayılan məlumatda isə bildirilib ki, İranın Xarici İşlər Naziri Hüseyn Əmir Abdullahyan, Almaniyalı həmkarı Annalena Baerbock-a Tehranın konsulluğun atəşə tutulmasına cavab verəcəyini, lakin vəziyyətin gərginləşməsinə səbəb olmamaq üçün cavab tədbirlərinin məhdudlaşdırılacağını bildirib. İran İsrailə hücum edəcək, lakin bunun miqyası Vaşinqtonun da prosesə girməsi qədər böyük olmayacaq. Reuters agentliyinin yaydığı xəbərə görə Ağ Ev tərəflər arasında müharibə olacağı təqdirdə müdaxilə etməyəcək. Amerika Birləşmiş Ştatları İsrail və İran arasında mümkün münaqişəyə cəlb olunmayacağına ümid eləyir. Bu barədə məlumatı Reuters paylaşıb. ABŞ İranın İsrailə hücum eləyəcəyini gözləyir, amma münaqişənin miqyası Vaşinqtonu prosesə cəlb eləyəcək qədər böyük olmayacaq, deyə agentlik qeyd edib. Xatırladaq ki, İsrailin müdafiə naziri Yoav Galant, Pentagon rəhbəri Lloyd Austinlə telefon danışığında İranın İsrailə birbaşa hücumunun müvafiq zərbə ilə nəticələnəcəyini və bu addımın cavabsız qalmayacağını dilə gətirmişdi. Türkiyədə qanunsuz miqrantlara qarşı geniş miqyaslı əməliyyat keçirilib. Bu zaman 1200-ə yaxın şəxs saxlanılıb. Daxili İşlər Naziri Ali Yerlikaya bu barədə məlumat verib. Son 5 gün ərzində Türkiyənin 30 şəhərində həyata keçirilən Qalxan 19 əməliyyatları çərçivəsində 1177 miqrant saxlanılıb. Bu barədə ölkənin Daxili İşlər Naziri Ali Yerlikaya rəsmi X hesabında paylaşım edib. Nazir bildirib ki, müxtəlif bölgələrdə həyata keçirilən əməliyyatlar qanunsuz miqrasiyanın və imiqrant qaçaqmalçılığının qarşısının alınması üçün fasiləsiz davam etdiriləcək. Ölkəmizi qeyri-qanuni miqrasiya üçün hədəfə çevirməyə çalışan qaçaqmalçıların istəklərinə nail olmağına icazə verməyəcəyik, deyə məlumatda bildirilib. Kimsəsiz adada uzun zaman mübarizə apararaq sağ qalmaq. Bu kimi hadisələri adətən filmlərdə görmüşük. Nə qədər inanılmaz səslənsə də, real həyatda da belə şey yaşanır. 3 balıqçı sakit okeanda yerləşən adada köməksiz vəziyyətdə qalıblar. Lakin taliyə onların üzünə gülüb və aqibətləri bu cür filmlərdəki kimi sonluqları yaxşı olub. Sakit okeanın yaxınlığında kiçik kimsəsiz adada bir həftədir köməksiz qalan 3 dənizçi xilas edilib. Onlar palma yarpaqları vasitəsilə yerə help, yəni kömək edin sözünü yazaraq qurtulublar. Amerika Birləşmiş Ştatları sahil mühafizəsinin yaydığı məlumata görə, Pilot adası yaxınlığındakı sularda 3 dənizçi balıq tutmağı planlaşdırıb. Dalğa onların gəmisini zədələdiyindən kimsəsiz adaya düşüblər. Dənizçilər kömək çağıra bilməyəcəklərini anlayıb, başqa variant barədə düşünüblər. Palma ağacının yarpaqlarını yığaraq kömək çağırmaq. Xilas edilmək üçün maraqlı üsula əl atan 3 nəfərin qohumları aidiyyatı qurumlarla əlaqə saxlayaraq yardım istəyiblər. Beləliklə, ABŞ Hərbi Dəniz Qüvvələrinin təyyarələrindən biri palma yarpaqları ilə yazılan kömək çağırışını görüb və dənizçilər xilas olunublar. Hazırda onların səhhətinin yaxşı olduğu bildirilir. Qeyd edək ki, dənizçilər adada qaldıqları bir həftə ərzində kokos yeyərək və ərazidəki quyudan su içərək həyatda qalmağa nail olublar. Baku News izləyirsiniz. Kəlbəcərdə 27 ədəd F1 əl qumbarası aşkarlanıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə, rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri tədbirlərlə Qozlu Körpü kəndində 9 ədəd F1 əl qumbarası və partlayıcı başlıqlar aşkarlanıb.
Bundan başqa rayonun Çələktar kəndində 16 ədəd F1 əl qumbarası, 2 ədəd partlayıcı başlığı, 2 ədəd M75 əl qumbarası, 4 ədəd avtomat darağı və çoxlu sayda patron aşkarlanıb. Həmçinin işğaldan azad olunan Ağdərə rayonunda da odlu silahlar aşkar edilib. Tərtər rayon polis şöbəsinin və daxili qoşunların hərbi qulluqçuları rayonun Umudlu kəndi ərazisində xidmətdə olan zaman 3 pulemyot, 1 qumbara atan, 1 avtomat aşkarlayıblar. Faktla bağlı araşdırma aparılır. Xəbər verdiyimiz kimi, Kəlbəcərdə yük avtomobilinin çaya aşması nəticəsində sürücü və sərnişin həyatını itirib. Lakin axtarış zamanı sürücü Rəhim Şahbazovun meydi tapılmayıb. Daxili İşlər Nazirliyi hadisə ilə bağlı açıqlama verib. Kəlbəcər rayonu Comərt kəndində yük avtomobilinin idarə etmədən çıxaraq çaya aşması nəticəsində öldüyü bildirilən sürücü Rahim Şahbazovun meydi tapılmayıb. Bu barədə Daxili İşlər Nazirliyinin Gəncə Regional Qrupundan məlumat verilib. İlkin araşdırmalar zamanı yük avtomobilinin sürücüsü 1981-ci il təvəllüdlü Rəhim Şahbazovun sel sularına aparması müəyyən olunub. Hazırda ərazidə onun axtarış xilas etmə tədbirləri davam etdirilir. Faktla bağlı əlavə məlumat veriləcək. Qeyd edək ki, aprelin 11-də baş verən qəza nəticəsində Göyçay rayon sakini Bəhram Sadıqov və Şirvan rayon sakini Rahim Şahbazov həlak olublar. Onlar Kəlbəcərdə aparılan yenidən qurma işlərində çalışırdılar. Faktla bağlı araşdırma aparılır. Dəyərli tamaşaçılarımız, bir son dəqiqə xəbəri diqqətinizə çatdırırıq. Belə ki, işğaldan azad edilən Ağdam rayonunun Əliağalı kəndi ərazisində mina hadisəsi baş verib. Bu barədə Daxili İşlər Nazirliyi, Baş Prokurorluq və Mina Təmizləmə Agentliyi birgə məlumat yayıb. Xəbərə görə 59 yaşlı Bağırov Mirfəttah Bağıroğlu və 51 yaşlı Teymurov Xəqani Allahverdioğlu keçmiş təmas xətti yaxınlığında minalardan təmizlənməyən ərazidə piyada əleyhinə minaya düşüb. Hər iki şəxs ayağından xəsarət alıb. Faktla bağlı Ağdam rayon prokurorluğunda araşdırma aparılır. Daxili İşlər Nazirliyi, Baş Prokurorluq və ANAMA bir daha vətəndaşlara təhlükəsizlik qaydalarına riayət etməyə, mina təhlükəsi işarələrinin göstəricilərinə diqqətlə yanaşmağa və tələb olmadıqları ərazilərə daxil olmamağa çağırır. Dəyərli tamaşaçılarımız, buraxılışımıza davam edirik. Paytaxtda şəhidlərimizin xatirəsinə hörmətsizlik edilib. Belə ki, gecə saatlarında Xətai rayonunun şəhid Orxan İsmayılov adını daşıyan küçədə vətən üçün canından keçən qəhrəmanlarımızın abidəsi önünə zibil boşaldılıb. Bunun kim tərəfindən və hansı səbəbdən edildiyini əməkdaşımız Vüsal Lalayev araşdırıb izləyək. Xətai rayonu Orxan İsmayılov küçəsində. Elə bu küçədə doğulub boya başa çatan Orxan İsmayılov, Fərid Əsgərov və Əli Qasımovun xatirəsində düzəldilmiş abidənin qarşısında ötən gecə yük avtomobili bura gələrək avtomobil park edir, daha sonra isə yükdə olan zibili bu əraziyə boşaldır. Bu qədər şəhərdə yer tapamadı. Gətdi bu şəhidlərin olduğu yerə gətirib köçüb bunun qabağını, maşını zibilini, özə kanalizasiyadan gələn zibildir. Yəni, bu elə-belə o ev zibilləri deyil. Yəni, kanalizasiyanın içindən götürüb-gətirib töküb bura. Belə də insafsızlıq olarmı? Belə də nacəhmlik olarmı? Budur, bundan artıq nə deyim? Bu insana nə demək olar? Avtomobilin nömrəsi görünür, kamera görünür? Yox, kamerada görsənmir. Avtomobilin heç bir nömrəsi görmür. Dəmir yolundan gəlir bura, burada açır arxasını, tökür, çıxır, qayıdır, gedir. Sakin kimi biz burada əziyyət çəkmişik. Buranın məhəllənin hamısı köməkli eləyiblər. Qəpik-qəpik yığmışıq, köməkli eləyib buranı düzəltmişik. Axşam radələrində gəlib buranın Şaqman markalı avtomobil burada yükü boşaldı. O istiqamətdə gedib o yol qalan ora istəyib boşaltsın. Orada prosto reisə dəyir deyəndə abratını qayıdır, tökür bura çıxır gedir. Görüntülərdə gecə saat 04:34 radələrində əraziyə gələn yük avtomobilinin dövlət qeydiyyat nişanı aydın oxunmadığından hadisənin kim tərəfindən edildiyi məlum deyil. Amma düşünürük ki, ərazi bütövlüyümüz uğrunda canlarına keçmiş şəhidlərimizin xatirəsinə bu cür etinasızlıq nümayiş etdirən şəxsi aşkarlamaq hüquq mühafizə orqanlarımız üçün elə də çətin olmayacaq. Qeyd edək ki, yük avtomobilinin əraziyə boşaltdığı zibili Dövlət Dəmir Yolları İdarəsinin əməkdaşları təmizləyərək aradan qaldırıb.
Fidan Hüseynova. Bu adı yadınızda yaxşı saxlayın. Çünki inanırıq ki, gələcəkdə bu gənc qız Azərbaycanı informatika sahəsində bütün dünyaya tanıda bilər. Belə ki, Gəncə məktəblisi İngiltərənin ən nüfuzlu universitetlərindən birinə qəbul olub. Fidan və onun nailiyyətləri haqqında sıradakı materialda daha ətraflı tanış olacaqsınız. Gəncə şəhər fizika, riyaziyyat, informatika təmalı liseyin məzunuyam. Hal-hazırda İngiltərədə University College London'da hazırlıq ili sayılan Foundation Year oxuyuram. Bu universitet dünyanın ən nüfuzlu universiteti sayılır və bura qəbul olmaq üçün müəyyən şərtləri, onları imtahanlar var, onları verməliyəm. IELTS 9-dan 7.5 toplamışdım, SAT isə 1600-dən 1500 toplamışdım. Bundan əlavə, dərsdən kənar etdiyimiz məşğələlərdən də yazmaq lazımdır və mən əsasən olimpiyadada uğurlarımdan yazmışdım informatika fənni üzrə. Mən olimpiyadalara 8-ci sinifdən hazırlaşıram və ilk olaraq Respublika fən olimpiyadalarında iştirak etmişdim və ilk ildən qızıl medala layiq görülmüşdüm. Bundan sonra 3 dəfə qızıl medal almışam Respublika fən olimpiyadalarında, həmçinin beynəlxalq olimpiyadalarda hazırlaşırdım və bunlar arasında beynəlxalq informatika olimpiyadasında honorable mention-a layiq görülmüşdüm və Avropa Qızlar Olimpiyadasında isə bir dənə gümüş və bir dəfə də qızıl medala layiq görülmüşdüm. MIT-də oxumaq üçün təhsil haqqı illik 88 min dollardır, ancaq universitet mənə tam təqaüd veribdir. Sadəcə mənə düşən xərc orada yaşayış xərcləridir. Bunları isə dövlət proqramına müraciət edib, dövlət proqramına kömək almaq mümkün. Həmçinin universitetin reytingi dünyada birinci olduğu üçün bu təqaüd almamın şansını artırır. Mənim dayım magistraturanı İngiltərədə oxuyubdu, həmçinin qardaşım hal-hazırda Koreyanın ən nüfuzlu universitetlərində kompüter elmləri oxuyur. Bu nümunələr məni həvəsləndirib ki, mən də müraciət edim xarici universitetlərə. İndiyə kimi MIT-yə qəbul olan mən 5-ci nəfərəm bakalavr üzrə, ancaq Gəncədən ilk nəfərəm ki, mən MIT-yə qəbul alım. Mən təhsilimi kompüter elmləri üzrə davam etdirmək istəyirəm. Gələcəkdə planlarım isə ölkəmizə qayıdıb bu sahənin inkişafı üçün ölkəmizə töhfə verməkdir. Və sonda Milli Hidrometeorologiya Mərkəzindən gözlənilən hava şəraiti ilə bağlı açıqlama verilib. Qısası, bayram günlərində gözəl havadan yararlana bilərsiniz. Temperatur 25 dərəcəyə dək artacaq. Aprelin 13-də Bakıda başlayan yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək. Mülayim cənub küləcək. Havanın maksimal temperaturu 15-20 dərəcə olacaq. Bölgələrdə də əsasən yağmursuz hava şəraiti proqnozlaşdırılır. Lakin 12 gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli yağıntı olacağı ehtimal olunur. Havanın maksimal temperaturu aran rayonlarında 20-25, dağlıq ərazilərdə isə 7-12 dərəcə isti olacaq. Belə hörmətli tamaşaçılarımız, saatın əsas xəbərlərini təqdim etdik. Diqqətiniz üçün minnətdarıq. Daim yenilənən xəbərləri isə Baku TV saytından və sosial şəbəkələrdəki hesablarımızdan izləyə bilərsiniz. Qaynar xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daima aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla bizi Azerspace P2 vasitəsilə həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yaymında Silikonbank Telekomda 10-cu, Sitinetdə 18-ci, Connect TV-də 2-ci, KTV-də analog yayımında, 12-ci rəqəmsal yayımda 22-ci kanalda, Ailə TV-də IP yayımda 8, rəqəmsal yayımda 17, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır, kanalımızı axtarış verməklə tapıb izləməyə davam edin. Növbəti xəbər buraxılışımız saat 17-də olacaq. Görüşmə müdiyinə sağ olun, sağlıqla qalın.